11. sınıf Azərbaycan tarixindən 12. paraqrafda, yəni Azərbaycan mədəniyyəti 19. əsr və 20. əsrin əvvəllərində. Yəni 19. əsrin mədəniyyəti həm də 20. əsrin əvvəllərinin mədəniyyəti haqqında burada biz danışacağıq. Deməli, ilk öncə təhsil. Təhsildə bax, əsas burada pravoslavlıq, mütləqiyyət və xalçılıq prinsipi dayanırdı, yəni əsas siyasətdə. Bu hökumətin siyasətində və 1829-cu ildə əsasnamə verilib. Bu əsasnaməyə görə ibtidai dövlət məktəbləri yaradılmasına başlandı. Və həmin əsasnaməyə uyğun olaraq 1830-cu ildə Şuşada iki qəza məktəbi yaradıldı. Sonra isə ayrı-ayrı bölgələrdə də belə qəza məktəbi yaradıldı. İndi burada verilməyib, amma 9-cu sinifdən biz bunu bilirik. Deməli, bu qəza məktəbləri gələcəkdə Qafqazın idarə olunması üçün kadrlar hazırlanmasına görə nəzərdə tutulmuşdur. Bax, bunda xüsusi vurğuluyorum. Bu qəza məktəbləri nə işə baxmalıydı? Qafqazın idarə olunması üçün kadr hazırlamalıydı. Bax, bu qəza məktəbləri və məktəblərdə təhsil rus dilində aparılsa da Azərbaycan dilində tədris edilirdi. Sonra Rus hökuməti din xadimlərinin xalq arasında xüsusi hörmətin nüfuza malik olduğunu görür və buna görə də 1849-cu ildə Gəncə, Şuşa, Şamaxı və Bakıda Rus hökumətinə sadiq olaraq ruhani şəxslər hazırlanması üçün müsəlman məktəbləri yaratmağa başladı 1849-cu ildə. Sonra deməli, geçək növbəti səhifəyə. Deməli, 19-cu əsrin ikinci yarısında aparılan islahatlar iqtisadiyyatın yüksəlişi təhsil sistemində yenilənməsini tələb edildi. 72-ci ildə əsasnamə olub. Bu əsasnaməyə görə qəza məktəbləri 6 illik təhsil müddəti olan pullu şəhər məktəbinə çevrildi. Və 74-cü əsasnaməsində isə kənd əhalisi məktəblər yaradıldı. Bax, bunları çox vaxt qarışdırırlar. Belə yerdə saxlayır ki, birinci pullular üçün məktəb yaratdılar 72-də. Sonra isə bu kənd uşaqları üçün də, kənd əhalisi üçün də yaradılar. Deməli, o 72-də yaranan qəza məktəbləridir. 74-də isə kənd əhalisi üçün məktəblər yaradılmışdı. Və xalq məktəbləri kimi tanınır bu məktəblər. Onu da maliyyələşdirən kənd cəmiyyətləri idi. 1865-ci ildə isə Çar Hökuməti tərəfindən Bakıda rus dilli orta təhsil verən ilk gimnaziya yaradıldı. Yəni o ilk orta məktəb yaradıldı da belə deyək. 74-cü ildə isə ilk qız gimnaziyası yaradıldı, fəaliyyətə başlandı. Qoru müəllimlər seminariyası bilirsiniz. 76-cı ildə də 79-cu ildə Azərbaycan şöbəsi yaradılıb. 1988-ci ildə isə Qazaxda açılıb. Onu da AXC mövzusundan bilirik. Sonra deməli, 19. əsrin ikinci yarısında Azərbaycan mədəniyyət tarixində yeni ziyalı nəslin meydana gəlməsi ilə əlamətlərdir. Bu da Avropada təhsil olmuş, Rusiyada təhsil almış Azərbaycanlılar var idi. Deməli, yeni tip bir dünyəvi təhsil məsələn yaradılmak üçün böyük fədakarlıq göstərmişdilər bu şəxslər. Bu da adları da verilibdir. Milli burjuaziyanın görkəmli nümayəndələri bu dövrdə müsəlmanlar üçün dünyəvi məktəblər yaradılması uğrunda gedən hərəkətlə başçılıq edildilər. Sonra üçlü cəlid məktəbləri yaradılır. Bax, üçlü cəlid məktəblərin bir yerdə sanki. Üçlü cəlid demək, elə bilin ki, indiki kurikulumdur. Yəni, orada yeni tipli məktəbdir. Burada fiziki cəza, bədən cəzası qadağan edilir, olmazdı. Səs üçlü. Yəni, burada verim ki, bu 9-cu sınıfda vardı. Səs üçlü hərf geçirilir. Sonra və iki məktəb, üçlü cəlid məktəbi deməli Şamaxıda 1869-cu ildə açılır. Sonra ayrı-ayrı bölgələrdə, məsələn, Şuşada, yəni Qarabağda bir mövsümlər vardı. Məhəmməd Ağa Sidqi Naxçıvanda, Mirzə Həsən Rüşdiyə Təbrizdə üçüncü məktəbi açdırmışdı. Yani İrəvanda da vardı. O da Mirzə Həsən Rüşdiyə burada yoxdur ama 9. sınıfda o olmalıdır. Sonra deməli, Azərbaycan təhsil tarixində xalqın maarifləməsində Rus-Azərbaycan məktəblərində mühüm rolu vardı. 1887-ci ildə Sultan Məlikqəzadə və Həbib Bəy Mahmud Bəy tərəfindən ilk Rus-Azərbaycan məktəbi yaradıldı. Bax, ilk orta məktəb 1865-dədir. İlk qız gimnaziyası 1874-dədir. Sürücəlid məktəbi 1869-cu ildə, ilk qəza məktəbi 1830-cu ildə, ilk Rus-Azərbaycan məktəbi 1887-dədir. 87-dən başqa hadisələr də var. Məsələn, bu Qafqaz İpəkçilik stansiyası vardı. Sonra bizdən hərbi verici alırlar 87-ci ildə. Bax, elə biri də budur. İlk Rus-Azərbaycan məktəbinin yaradılması. Aha. Növbəti isə deməli burada əsas məqsədi nədəni var ki, Azərbaycanlı şagirdləri orta məktəbə hazırlanmaq idi bu məqsədə əsas məramı. Və burada Azərbaycan dili məcburi fən kimi, yəni əsas fən kimi keçirilirdi. Hansı ki, bayında Rus sektoru məktəbləri vardı. Onlar da Azərbaycan dili, yəni dövlət dili fənni kimi keçirilir. Bu da eləymiş. Və 1901-ci ildə Tağıyev öz puluna hesabına qızlar üçün məktəb açdırdı.
İlk kız məktəbi oldu burada və onda müdürü Hərifə xanım Zərdabi olmuşdu. Həsən bəy Zərdabinin həyat yoldaşı Hərifə xanım Zərdabi olmuşdu. Burada mənbə vardı. Çox da qəşəng mənbədir. Yəni mən də dərs almışam bir dəfə. Yəni mütləq deyil ki, mənbələri həmişə oxuyun. Heç vaxt mənbələri oxumaqdan imtina etməyin. Sonra deməli Azərbaycan müəllimlərinin qurultayı 1906-cı ildə başlayır, birinci qurultayda. Əsas burada hansı məsələlərə toxunulur? Yəni təhsillə bağlı təhsil ana dilində aparılsın, icbari ibtidai təhsilə keçirilməsi barədə təklifləri irəli sürülmüşdü və bu kimi təkliflər var idi. Və bu dövrdə Azərbaycanlı müəllimlərə ehtiyac artdı. Ona görə də bu qoru müəllimlə seminariyası da tam bu tələbatı ödəmədiyi üçün Gəncə və Bakıda da müəllimlə seminariyası fəaliyyətə başladı. İlk qiraətxanada 1894-cü ildə Nərmanovun fəaliyyəti başçılığı ilə Bakıda yaradıldı. Sonra Cənubi Azərbaycanda təhsil, burada da yenə Rüşdiyan adına xüsusi qeyd edirik. Vətən dili, ana dili adlı dəstəkləri hazırlamışdır. Sonra Təbriz Dövlət Mədrəsəsi təhsil sahəsində mühüm yenilik hesab olunurdu. Sonra elmdə keçək. Deməli, elmdə Abbasqulu Ağa Bakıxanovun adının bir çox sahələrdə çəkməliyi, həm şərqşünaslıqda, həm coğrafiyada, həm tarixdə, bir çox sahələrdə biz onun adı çəkməliyik. Əsas tarixdə çəkirik, çünki o, deməli, ilk dəfə olaraq Azərbaycan tarixinin qədim dövrdən 1813-cü ilə qədər tarixini əks etdirən Gürcüstanın İran əsərini yazmışdı. Və deməli, ilk dəfə toponomik məlumatlardan, arxeoloji məlumatlardan istifadə etmişdi. Yəni, ona qədər belə bir şey olmamışdı. Sonra Qarabağ namələr vardı. Bax, birinci Qarabağ namədir Mirzə Adı Gözəl bəydi. O, əslində qalsın 1845-də yazılıbdı. İndi kitablarda yoxdur onun ilə, amma bəlkə kitablarda var idi. 47-ci ildə isə Mirzə Camal Cavanşirin Qarabağ tarixi əsəridir. Sonra Kəlmə Ağa Fatəli Şəki xanlarının müxtəsəri tarixidir. Və İskəndər Vəhadin İskəndərin Qubalı Fətəlxanə həyatı. Heç nə bunların adlarını əzbərləyirik. Qarabağ namələri yazan Mirzə Adı Gözəl bəy ilə Mirzə Camal Cavanşirdir. Yəni Qarabağ tarixi yazılıb o da. O, birisi də Kəlmə Ağa Fatəli Şəki xanlarının tarixi. İskəndər bəy Hacı Nişki isə Qubalı Fətəlxanın həyatı. Coğrafiya sahəsində, yəni coğrafiyaşünas Hacı Nəttin Şirvani olubdur, iç qitədə olubdur. Deməli, sonra yəni bəyək dediyimiz kimi burada Zeynid adını çəkə bilərik. Bakıxanovun adını çəkə bilərik. Onun Kəşfi Qərayib əsəri var, Yarımcı Qalb Düzdür bu və Ümumi Coğrafiya əsəri vardır. Sonra deməli, şərqşünaslığa da aid yəni, bəyək dediyimiz kimi şərqşünaslıqda da Bakıxanovun adını çəkə bilərik. Eyni zamanda Mirzə Cəfər Topçubaşov və Mirzə Kazım bəyin adlarını da qeyd edə bilərik. Hər ikisi yəni Mirzə Cəfər Topçubaşov və Mirzə Kazım bəyin Böyük Britaniya Kral Cəmiyyətinin üzvü seçilmişlər. Sonra yəni onların rolu, hətta bu şərqşünaslıq fakültəsinin açılmasında mühüm rol oldu Mirzə Kazım bəyin. Yəni Rusiyada ilk dəfə şərqşünaslıq fakültəsinin açılmasında. Sonra kimyada Möhsün bəy Xanlarovun adını xüsusi qeyd etmək lazımdır. Sonra 20-ci əsrin əvvəllərində Azərbaycanda ziyalıların alimləri gəlir. Nəsli meydana gəldi, şərqşünas alim kimi Avropada məşhurlaşan Əhməd bəy Ağayev Fransanın Sorbon Universitetində təhsil almışdı. Yəni xatırlatma verək, deməli Sona Rəhimova Lozan Universitetində o doktorlamışdı, Nobel mükafatına layiq görülmüşdü. İndi əvvəlki mövzular, sonraki mövzular da qeyd edib bunu. Sonra mətbuatımızda isə Həsən bəy Zərdabi 1875-ci ilin iyulun 22-sində mətbuatın əsasını qoyulur. İlk dəfə Azərbaycan mətbuatın əsası bu qəzetlə qoyulur. Sonra 79-cu ildə Ziyadır. O həmin qəzet 80-ci ildə Ziyayı Qafqaziyə adlanmağa başlanır. Və sonra Səid İnsizadə idi, amma Cəlal İnsizadə isə 82-ci ildən Kəşfi qəzetini nəşr etdirməyə başladı. Və kiçik növbəti səhifəyə. 1903-cü ildə Məhməd Ağa Şahdatın İçki Şərq Rus qəzeti geniş oxucu kitlesini qazanmışdı. Sonra bax bu dövrdə jurnal var idi. Həyatdır, İnşaatdır, Füzyatdır, İşıqdır. İşıqın bütün heyəti qadınlardan ibarət olmuşdu demək olar ki. Ondan sonra 1906-cı ildə Cəlim Məhmədqulzadənin redaktorluğu ilə Molla Nəcatın jurnalı oldu. Bu da bilirsiniz, Tiflis, Təbriz və Bakı şəhərlərində arzılıqla fəaliyyət göstərir. Satirik mətbuatın əsasını qoyubdur. Biz burada ədəbiyyatdan danışmayacağız, çünki ədəbiyyat bizə tarixdə lazım olur. Ona görə də birbaşa keçirik biz burada incə sənət və memarlıqdan danışmağa. Deməli, burada bax, musiqidə
Hacı Hüsüdür, Xarrat Quludur, Cabbar Qarqağdoğludur. Bunlar muğam sənətinin ifaçıları kimi bunların qeyd edirik. Təsviri sənətin nümayəndəsi isə Mirzə Qədim İrəvanidir. O portret sənəti kimi şeylər qazanmışdı. Həm də İrəvanda Xan Sarayının bərpasında çalışmışdı. Binanın divarlarına oturan qadın Abbas Mirzə portretləri ilə bəzəmişdi. Bax, Mirzə Qədim İrəvani bunda xüsusi yadda saxlayıram. Sonra teatrın əsası qoyulur, bilirsiniz ki, 1872-ci ildə, 82-ci ildə isə bina tikilir. Bu, hansı əsərinə qoyulmuş? 73-cü ildə Mirzə Fətəli Axundzadənin Sərgüzəşt Vəziri Xani Lənkəran əsərinə qoyulmuşdu. Və bax, testlərdə də tez-tez düşür. Mətbuatımızın, mətbuat bilirim, üzr istəyirəm, teatrımızın yaranmasında kimlərin böyük rolu olmuşdu. Çox adam burada çalışıb deyə götürür, ya Axundzadəni götürürlər, ya nə bilim Tağıyevi götürürlər. Xeyr, Həsən bəy Zərdabi və Nəcəf bəy Vəzirov. Bunun altına xüsusi işarə edirsiniz. Həsən bəy Zərdabi və Nəcəf bəy Vəzirovun xüsusi rolu olmuşdur teatrımızın hazırlamasında. Sonra bax, memarlıqda Qasım bəy Hacıbəbəyev həyətə keçirmişdi əsas işlər, bu memarlıq şəhər salma işini. Sonra Zibər bəy Əhməd bəyev vardı. O da yəni memarlıqda görkəmli şəxslərdən biri olmuşdu. Sonra musiqidə Üzeyir Hacıbəyoğlu, deməli 1908-ci ildə Leyli Məcnun operasına səhnəyə qoyur. Sonra Leyli Məcnun Müsəlman operasında iki opera olur. 1916-cı ildə İç Beşəkər aktör Süleyman Arabinskinin yaxından iştirak edir. Neft və milyonlar sənətində adlı bədii film çəkilmişdir.